Bir neçə gündür ki, sosial mediada və mətbuatda geniş müzakirələrə səbəb olan Tərtər hadisələrinə görə vətənə xəyanətdə ittiham olunaraq 15 il həbs olunan İsmail Hüseynovun 12 saylı həbsxanada damarlarını kəsərək intihara cəhd etməsi xəbərini araşdırmağa, xəbərin doğru olub-olmadığını öyrənməyə çalışdıq. İsmailın anası Məsəti Hüseynova xəbəri təsdiqlədi, hadisənin keçən həftə baş verdiyini dedi. Məsəti xanım həmçinin vurğuladı ki, bu heç də birinci hal deyil. İsmail dəfələrlə intihara cəhd edib, hətta bir dəfə özünü asıb. Məsəti xanım deyir ki, həbsxanada oğluna işgəncə verilir, şəxsiyyəti alçaldılır. Bu da onun psixologiyasına ciddi təsir edir və travma almasına səbəb olur. Məsəti xanım, mətbuatda sizin oğlunuzla bağlı xəbərlər yayılıbdır ki, o damarlarını kəsərək intihara cəhd edib 12 saylı cəza çəkmə məsələsində. Bu xəbər doğrudur? Oğlunun dediyi məlumata görə oğlun özü dedi ki, bunu elədim, çünki oğlun bir neçə dəfə buna cəhd eləmişdi. Özü mənə deyildi, demişdi ki, onlara bilirmişəm ki, adını, mənə pis rəftar eləyənlərin adlarını bədənimdə kəsərək bıçaqla yazacağım, sonrası intihar edəcəm, bu bilsinlər kimdir bunu eləyən. Burada sən baş verirsin, nə başa verirsin, özü deyil. İndinin özündə də həbsxanada ona təzyiqlər olunur mu? Mən dünən səhər danışanda mən bildim, bircə onu bildim ki, o internetdə çıxan məqaliyə görə ona deyirlər ki, boyuna alsa geniş bir işgəncələr olmuyor böyle tərtər hadisələrində. Mən də deyirəm, tərtər hadisələrində heç bir işgəncə olmayıbsa, nəyə görə mənim oğlum bu ilin yanvar ayında təcil olaraq böyrəyinin əməliyyatı olunubdu. Nəyə görə mənim 24 yaşı tamam olmamış oğlumun indiyənə kimi iki əlbə uçunur. Nəyə görə o özünü saxlaya bilmir, xidəxanada özünü asmışdı. Bu haqda 100% məlumatımı bilirəm ki, o ürək masajından oğlumu həyata qaytarırdılar. Sağ olsunlar. Burada işlərin taqsiri yox, elə bir oğlumun əsrləri dözmür, əsrləri dözmür və bunu eləyir. Və burada da mən bilmirəm orada nə baş verir, kimdir, müdriyyət yox, mən bilirəm ki, müdriyyət deyilməli, ona görə deyirəm ki, bunu müdriyyət bilsin. Kimdir buna eləyən? Mən xaric edirəm ki, bax, yenə bir nədə zəng edirəm, telefona onu çağırıb, onlar ki, narahat olmayıb, çağıracaq. Mən oğluma görə narahatam. Vəkil var mı oğlunuzun, yanına gedib gəlir mi? Xeyr, yox, xeyr, bu dəqiq vəkil yoxdur. Mətbuatda həmçinin oğlunuza verilən işgəncələr barədə danışmışsınız. Yəni, bunlar doğrudan olub, oğlunuzun başına bunu... Bəli, bəli. Hamısı olursa, hətta oğlun bir işgəncələrdən birini söyləmişik ki, orada bizim ağzımıza şlangdan suyu tökürdürən, şlangı ağzımıza kranı açırlar oğlana kimi. Deyir ona, amma bir şey yandadır ki, onlar o qədər savatsız edir ki, bu oğlanda ilk yardım edir, onu bilmirlər. Bunu eləyirlərsə, ilk yardımı da bilməliydilər. Ya da ki, özləri yardım göstərmirlər, mən başa düşəmirəm orada nə baş verirdi. Çünki bu cəhənnəmdən oğlum keçdi, sağ qaldı. Özü deyirdi ki, gecə gündüz yalvarırdı ki, gecə sağ qalın. Onu da mən yenə vurğulayıram ki, sağ olsun, indi kim nə deyirdiniz, amma sağ olsun. Xanın rəisi, mənim kolibinin vaxta, onlar gəlirlər, onlar onların hamısını, o işgəncədən, o dolanların hamısını qutarmışdılar. Yanvar ayında əməliyyatdan sonra oğlumu nəyə görə 3 günlük karşı salındı. Bu əməliyyatdan yeni çıxıbdı. Yalvarıram, evladıma kömək edin. 1460 dənə patronu gətirən adam 1460 Azərbaycanlı vətəndaşını önündən xilas eləmiş olur. Bunu isə alçaldıb, bunun psixoloji durumunu pis görə salıb, bunu salıb, özünə xətər yedir, özünə özünə, ya da ki, bunu kimsə eləsə, sonra desinlər ki, özünə elədi. Mən oca inanmıram axı heç kimə. 2016-cı ildə oğlum Nuruldu hərbi hissədə keşfiyyat işləyib.
kəşfiyyata təyin olunmuşdur. Kəşfiyyata təyin olunan günüm olur, əsgərinlə erməni postuna keçir. Erməni postuna keçir, ermənini öldürür. 1400 orada sıralanmış, mənə məhkəmə bunu gördü, təsdiqləyib əlimə verir. 1400 əlbət təkcə patrondur. Bir dənə sniper, avtomatıda 32 nişan gəldi, iki dara hər ikisinin içində 30 dənə sniper patronları ilə bir yerdə gəlir. Mənim bildiyimə görə, amma o vaxt o mənə demiş ki, hətta oranın xəritəsi ilə gəlir, o xəritə arada itdi. O bizim evə gəlmir, o gətirilən kimi o hərbi hissiyə verilmişdi. Buna görə sonra Gəncə prokuraturası bunu araşdırdı və onu azad bıraxdı. Amma oğlum sonra yanvar ayında hipertiroz yarmadığından işdən azad olundu, sol ürəyindən bir işləyə bilmirdi. Və may ayının 17-si günü gəldi, elimdən gecəyikən gəldilər, oturdular, danışdılar, görə ki, oğlunuz peyramandır. Vətən belə olub. Vətənə belə oğullar lazımdır. Bunu mənə deyirdi, mən onlara elə külə-külə baxdım ki, gecə üçə gəlib bunu madiliyirsiniz, dedilər, inanınızı dedi, bunu mənə ya prezident, ya bir prezident deyirsiniz, mən onda inanacağım. Mənim evimə gecə saat 3-4 nəfər bayırmı gəlib bu sözü deyirsə, mən inanmıram. Oğlunu atardılar, 2 həftədən sonra da əlimə məktub verdilər ki, oğlunuz vətənə xəyanətdə itham olur. Bir də kişi olur, mənim dekabr ayında onun yanında qaldı 3 günlük. Onda dedi ki, mama, qardaşıma nəsə olur, dedim nə, dedi, çox qorxur, dedim nə, mən adam. Dedi, güldü, danışdı, yemək pişirdi, dedi, amma gecə yatanda onun səsinə oyandım, bir kravatı çabalayıb yalvarırdı ki, vurmuyor məni. Bir işini yandırdım, üzünə su vurdum, onu durduğunda, birisi üzümə baxdı, iskinəmdir, oturup mənə qovurdular. Bunu nə dərəcəyə çatdırıblar ki, bu bunun beynində qalıb, bu silinmir. Məsələ ilə bağlı penitensiar xidməti mövqeyini öyrənməyə çalışdıq. Oradan bildirdilər ki, 12 saylı cəza çəkmə müəssisəsində belə bir hal baş verməyib. Dünən biz onun təcrübəni vermişik. O məhkum özünü doğramayıb, kəsməyib, özünü narazılığını bildirir, narazılığını bildirir ki, deyə görə mənim adımdan, mənim barəmdə yalan məlumat verilir. Sizdən qabaq onun anası ilə danışdım, ancaq anası xəbəri təsdiqlədi. Əvvəllər oğlu özünü necə aparıb, özünə dəstəyi beləməyib, mən onu səhv eləmirəm xanım. Mən sizə izah edirəm ki, bax bu məsələ ilə bağlı 12 saat cəzaçəkmə müəssisəsində saxlandığı, saxlanılan həmin məhkum özünə xəsarət yetirdi. Hüquq müdafiəçisi Səadət Bənənyarlı hadisə ilə bağlı hələ ki həbsxanaya baş çəkmədiyi üçün tam məlumatlı olmadığını bildirdi. Yaxın zamanlarda həbsxanaya gedəcəyini söylədi. Biz məni penitensiar xidmətinin ictimai əlaqə saxladıq və onun bu hadisənin yəni baş vermədiyini dedilər. Onlar bizə hətta dünən onlar deyəsən bir cavab da veriblər bu ilə əlaqədar olan azadlıq xaricə xəttdən səslənmir və digər agentliklərə də, yəni mənə deyildiyinə görə. Mən özüm də yəni çalışdım, öyrəndiyimə görə bunu dünənləri hətta baxıblar, yəni qullarında sağ salamatdır, 12 sayılı cəza çəkmə müəssisəsindədir və deyilənə görə biz özümüz hələ ora getməmişik. Deyilənə görə bunda elə bir deyirlər, yəni kəsik yerləri görünmür. Bu rəsmi verilən məlumatlardır.